vaxtlar kasıb bir oğlan var idi. Bir dənə maşını var idi. Özünü bir kar parkingin super oyunçusu bilirdi. Amma indi isə bunlar var. Yəni bura mahnı qoymaq istəyərdim, amma təlif yeməmək üçün eləmirəm. Hər kəs salamlar dostlar. Bu gün Carrefour Seat nədir la? Bu gün dostlar kar parking oynayırıq. İnşallah səsim kəsilməsə yenə normal oyunumuzu çəkəcəm, oyunumu paylaşacağam. Dostlar, həmişə keçən əvvəlki bölümlərə baxıram. Həqiqdən ağlamağım gəlir. Neçə dənə çizimim var, neçə dənə bahalı pullu maşınım var. O vaxtlar bir də BMW var, deyirdim, oy da nə qəşəng BMW-dir, oy da nədir bu, belədir, belə. Amma indi isə bunu dostlar, neçəyə alsam yaxşıdır? Biraz indi şeydir, yəni bu çizimi neçəyə alsam yaxşıdır? 5 milyona. Orada başqa bir dənə Honda ilə gəlməyə çalışırlar. Buradakı bu qara Honda var, kopya eynisindən, yəni təzə alıblar. İnsanları kazıqlamağa çalışırdılar da. Yəqin ki, bunu, yəni ki, bu maşını da yiyəsə loxuymuş, heç nə başa düşməyib də. Deyib ki, mən 5 milyona qoyacam, başqaları alsın, elə bilsinlər ki, sənin maşınındır. Bu lox da başa düşməyib, gedib öz maşınını 5 milyona qoyub, mən də dayanaram, sıra azı qoydum, maşını özümə götürdüm, sıra azı çıxdım ki, linçlənməyim. Səsim kəsilməsi yaxşı olar, da bundan sonra səsim kəsilir deyəsən, inşallah kəsilməz. Səsim verək də biraz, ha. Çizimlərimi göstərəcəm. Birinci çizimim. Sonra bunu mənə Kənan dostum vermişdi. Kənan idi, Sənan idi, hansıdır bilmirəm. Amma yəni Kənan və Sənan qardaşlar, onların kanalına abunə olmağı unutmarsınız. Sənan ofisalı idi, nə idi, belə bir də kanalı var. O da ancaq Karparkin falan çəkir. Bunu vermişdi. Akanın, yəni Akan, Hüzeyfə Akanın videosunda birində olmuşdu. Yəni həqiqdən mən falan düzəltməmişəm. Bilənlər, yəni biləcək bu hansı maşınındır. Birinci çizim, sonra baxın bu da bir çizimdir. İkinci çizim göz çizimidir. Üçüncü çizim, bu çizimi mən satmaq istəyirəm əslində. Takaslamaq istəyirəm. Hələ də başa düşməmişəm. Bu çizimin nə anlamı var? Qara bir dənə bir şeydir. Nəysə. İkinci çizim, bu üçüncü çizim. Bunu da Sənandan Kənan vermişdi. Yalandan deyirlər. Bu da drift ayarlıdır. Güya drift ayarlıdır. Neçədən çizim oldu? 1, 2, 3, 4 dənə çizim var hələ. Sonra 350Z var, bunu bilirsiniz. Sonra bu da var. 3-cü çizim. 4-cü, bu 5-ci çizimdir. 5. Qancaq çizimləri göstərim. 5, 6 bu. Sonra 7. Bu cicidir dostlar. Cici yəni bilirsiniz nə deyir? Hilalidir, arxa buferi yoxdur. Neçə dənə çizim idi? Al yaddan çıxdı bir dəqiqə başdan. 1. Sonra 2, 3, 4. 5, 6, 7, 8, 9, bu bir çizimdir. Sonra, hə, bunu göstərməmişdim. Bu da belə bir çizimdir. Çizimlərin hamısını yaxşı göstərməyim. Belə bir də çizimdir. Bilmem, bu X zibik kimdir, ha? X zibik. Nəysə, belə bir dənə bir şeydir. 9 dənə. Sonra M4 var, təzə almışam. 9 dənə, 10-cudur. Bunu da Sənan mənə vermişdi. Sonra 9, 10. Bu 11, sonra bu 12, sonra nə var? Bu 13-dür. Daha bundan sonra deyəsən yox, da. Bundan sonra da yoxdur. Bunlar da başqalardır. Bunları da zapaz olaraq almışam. Məsələn, pulum qutardı. 1 milyona hərəsini aparam, satıram. Heç sənsə pulum olur da. Bunu da dostlar bedavaya almışam. Necə bedavaya almışam deməyəcəm. Yəni ki, məni gətiriblər. Buyur qardaşım, mən bunu sənə birə verirəm. Allah haqqı, Quranın da olsun. Bunu mənə birə veriblər. Sonra hansı bunu mənə birə veriblər. Bir də ki, bunu mənə birə veriblər. Hə, bir də bunu mənə birə veriblər. Başqa heç nəyi verməyiblər. Onda keçək oyunumuza. 495 dədir coin var. Miyata almaq istəyirəm. Mazda miyatanı da alacağım yaxın vaxtlarda. Onda keçək oyunumuza. İnşallah səsim kəsilməmişdir. Ümid edirəm. Çünki bayaqdan da danışıram. Mən niyə bu qədər danışıram? Nəysə, keçək bir dənə inşallah söyüş falan söyən olmaz. Adımı da Onur qoymuşam, çünki əsl adım Onurdur. Bir də sizə ASMR eləyim. Ayda, xıçıldanmadı. Quluncumu qırıldım, əlimin quluncunu qırıldım. Mən nə danışıram? Nəysə. Allah belanı verməsin. Biabr oldu, nə produr, produr. Gəlir, dümdüz girir, nəysə. O, yenə girdi. Nəysə. Satılıq mı? Deyəsən, çizimlərdən zatdan nəsə var. Satılıq mı? Deyir, ay, yavaş, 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 yavaş.
Çizimlerin zaten nesi var? Metre çizimle takaslıyor. Ay yine değdim ala mən. Neyse. Bir de ala göz çizimi var. Ala. Sadəcə maşın sürməyə çalışacağam. Buradakı mən ancaq bunlara yönəlirəm. Baxın, bunlar var. Bunlardan çox coin gəlir. Onlara yəni yönəlirəm. Biz bir daha buradan dağ maşını götürək özümüzə. Offroad-a gedəcəyik. O, bax tam dağ maşını. Bundan da offroad-a gəlmişəm. Bir dəqiqə şey sürüşü var. Belə gedək də. Özümüzə bir dənə aid oda quraq. Sonra ən yaxın offroad-a haradır? Offroad-a ən yaxın haradır? Offroad-a ən yaxın. Elə City-di deyəsən. Amma oradan biraz getmək biraz qorxuncu olur. Bir daha getməklə bax qaranlıq yerdi. Dümdüz gedəsən Allah bilir qabağa nə çıxacaq. Yəni adam titildiyir. Ağlına gizbəsər şeylər gəlir. Nəysə gedək. Aha, sürürük belə gəl keç içdən. Bir daha ayarlayırıq. Bir damız hündür, bir damızı belə arxaya, qabağa hündür qəşəng. Bu formada yaxşıdır. Onda gedirik. Kim də gələr, dostum, dostumla falan kim gələr. Refuel car. Ayda, qabaqda benzinci zat var. Burada var idi. Qabaqlarda, hə, bir də offroad yeri burada. Hə, bir də burada var da. Bura qədər yəni ki, idarə eləyə bilərik. Onda bura nişanladım gedək. Belə-belə sürəcəm və qaza basıram. Heç nəyə basmayacağam. Onda offroadın qabağında görüşərik. X hız eləmək istəyərdim, amma eləyə bilmirəm maalesef. Nəyəsə, onda saxlayıram videonu. Nəyəsə, saxlamayayım hələ ki. Burada bir dənə 400 kilometrlik yer var idi. 400 kilometr keçəndə nəsə olurdu. Ona bir dənə baxaq. Onu bir dənə eləyək. Aha, donma. Ayda, yenə dəydim əmən bura. Ala, saxla. Ayda, yenə keçənmədim əmən bunu. Nəyəsə. Faster, bilirik də keçə bilirik, ancaq bug olur. Ah, çatdıq ki, ala. Şəhəm, çatdı. Elə offroadın yeri elə buradır deyəsən, hə? Buradan keçək offroada, biraz offroad eləyək də. Görək maşınımız necədir? Amma, mən niyə normal adamlarla offroad eləmirəm? Özümün bu qədər əziyyətə salıram, mal. Offroadda nə qədər adam olur da? Bir 5-6 dənə adam olur da. Onlarla elə də, onlarla get də. Nəyə özün təhci qorqa gəzir? Hə? What the? Nə olur? Dəqiq, kimlərdənsə var? Bir daha bu qaqaş var. As yazaq buna, as aleyküm yazaq. Benzinimizi də dolduraq bir dənə, yoxsa hər dəfə bizi bezdirəcək, hə? Gəl, keçək bura dolduraq, çıx buradan. Allahın salamı, hə, sağ. Napiyon, elə-belə napiyon yazacam. Elə-belə sohbet açaq da özümüz üçün. Benzini bir daha yıxsın bu. Yarıya qədər gəlsə bəs deyə, onsa çox da sürməyəcəm. Mən villadayım. Tımımı. Villa burada da ki, dostlar. Başa düşməyəm. Çıxdı oyunla. Yo. Başa düşmədim. Villa buradadır ki. Burada göstərir 2 dəqiqədən bir. Villa deyil. Hələ buradaymış, bu. Offroad da niyədə başlayır, xəstədir. Hələ doldu. Qəşək. Çox sorğulamayaq. Ayda, hə, belə. Biraz qabağa, bir damcı hündürə. Ox, getdik. Biraz bunu dağıldaşlıq yerlərə salacam. Marağı biraz qəşəng olsun da. Ala.
Ay səni qəşəng qəşəng gedir ama gedir. İksaltılar her şeyi eləyər. Ondan inanıram. Bir daha bu dağa çıxa bilsək. Gözlə, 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 gözlə. Səhv edirsən, bir daha rutusunu içək. Sonra. Keç bura indi. Gəl bax burada yol var da elə. Dağa bir daha çıx. Təpə deyəsən, dağ deyil. O elektrikin için. Aha! Dostlar, dostlar. Mənim dostlarım gəldi. Kənan və Sənan. Bunlar da mənə, o deyirəm ki, Kənandan sənə mənim maşınlar verən videodasız. Hələ bilmirlər, xəbərləri yoxdur. Nədir, nədir? Təcil maşın lazımdır. Tez, qaqa, məndə maşın zatı yoxdur. Mən yazıq bir adamam. Mən yazıq bir adamam. Maşınım zatı, qaqa. Çaxdırma. Nə? Deyir, what? Deyirəm videodasız. Deyir, yox. Bəs sən? Mən video... O dayam. Başa düşmürlər heç nə. Neyse. Gedək biz yolumuza baxaq. Ne yazarlar yazarlar da. Dostlarımdır bunlar da mən. Mən də gəliyim. Açıqdı. Salamdan sağoldan bir şeydi. Bir şeydi. Hə, onu. Ay, səni saxla, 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 qəşəng. Geçeysen BMW, geçeysen tır maşın, o bir şey kimi diye. Oy zibil. Oy da ne oldu la? Salam olur takipçileri. Assalamualaikum. Siz de bir daha salam diyersiz de. İnşallah indi sesim kesilmez. Her şey hemşe bug olur burada. Neyse day. Ala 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 ale ale. Güzelim. Tuvalette değilsin. Oy da gözle gözle. Ne sabahtı diyesen. Ben Onur'un dostuyam. Demişəm. Hə. Bilmirəm valla Sənan böyükdür, Kənan böyükdür. Amma ikisi də yaxşı uşaqdırlar. Yapa getdi. Füsyon. Getdi. Yox getmədi. Demişəm. Qaqa mənə maşın lazımdır. Ya ay. Ay. Ay indi yox da. İndi yox. Videoda sağ. Selam. 1695. Bir də ki 1000 coinlik. Gözlə, bu mənə lazımdır mütləq. Tez, nədir, pulum çoxdur. Danışarıq sonra da, danışarıq. Videodan sonra danışarıq. Bir də bu bir şey yazsın. Nədir? Denizarov. Denizar. Çıxdı oyundan, yo. Denizar. Denizarov. Ay, işitmirsən, kör. Offroad maşını alıp gəlirəm, gözlə, gözləyirəm, gözləmirəm, gözlə, gözləmir, neyse, baxmırsan, baxma. Onda bugün bu qədər idi dostlar, yəni ki, çox özümü əziyyətə salmaq istəmirəm, bilirəm ki, səsim yenə kəsiləcək, ya da kəsilməsə də, yəni davam eləyərik də. Bunun davamını falan çəkərəm. Bu videoya 50 like gəlsə davamını çəkəcəm. Çizimlərimi də görmüş oldunuz deyir niyə. Allah səni güldürsün. Nə bilim. Nəysə. Onda bu günlük bu qədər gələn videoları görüşərik. Amin Allahım. İnşallah səsim kəsilməz. Bay bay. Kanala abunə olub. Like atmağı unutmayın. Aa, x6-sı var ya bunun. Mənim də var. Nəysə. Bay bay.